Dostlar salamlayıram. Gəlin yeni bölümümüzdə yenə şahmat tapmacalarını tapmağa davam eləyək. Bu şahmat tapmacaları sizin şahmat oyununuza da təsir göstərəcəkdir. Ona görə də çalışın ki, bu tapmacalardan tez-tez oynayın və oyununuzu inkişaf elətdirin. Gəlin yeni tapmacaları tapmağa davam eləyək. Dostlar, burada gördüyünüz kimi şahın sağ cinahı boşdur. Yəni burada əslində piyada olmalıdır, hal-hazırda yoxdur. Və biz buradan əgər topla şah versək, şah məcburdur ki, H2 xanasına gəlsin. Və növbəti gedişdə biz topla H5 xanasından şah versək, şah artıq bu xanaya gələ bilmir. Çünki piyada bura nəzarət edir. Ona görə də bizim iki düzgün gedişimiz var. Birinci topla şah vermək, çünki artıq rəqibin topu da gəldi bizim C8 xanasına və növbəti gedişdə topla biz H5 xanasından şah versək və bu düzgün gediş sayılır. Burada isə bizim şahımız gördüyünüz kimi hər iki diaqonala nəzarət eləyir və biz burada topla D8 xanasından rəqibə şah versək, bəli, qabanı ancaq məcburi bir figurunu qoyur. Bunun da ancaq yenə faydası yoxdur. Və burada yenə bundan qabaqçı tapmacalarda siz bilmişdiniz, iki şah arasında opozisiya vəziyyəti var. Gördüyünüz kimi, yəni buradan biz əgər topla H1 xanasından şah versək, şah önə gələ bilmir və rəqib mat olur. Həmçinin rəqibin əgər bir topu qalmasa belə, bizim bir topumuz qalsa, bir topla ancaq bu formada və yaxud da topu rəqibin şahını küncə çəkərək biz rəqibi mat etmə imkanımız var. Burada isə gördüyünüz kimi yenə də şahın önündə 3 piyada var və şahın biz əgər şahı şah versək, topla şahın getməyə yeri olmur. Əvəzində rəqib figurlarını qoya bilər qabağına. Ancaq bu figurlar bir-birini müdafiə eləmədiyinə görə həmin vəziyyətdə artıq rəqib mat olur. Əvvəlcə bəli, vəzirini qoyur, sonra topunu da qoysa yenə də çıxış yolu yoxdur. Burada həminki kimidir. Görürsünüz ki, bu xananı heç bir figur qorumur və biz əgər topla şah versək, rəqib mat olur. Burada isə vəziyyət bu cürdür. Görürsünüz ki, rəqibin vəziri gəlir bura və biz rəqibin topunu vursaq, digər topun qabağında top olduğu üçün, at olduğu üçün həmin topu müdafiə elə bilmir. Şah da həmin topdan uzaqdadır və biz topu vursaq, şah versək, şah bu xanalara gələ bilmir. Çünki vəzir oraya nəzarət eləyir. Ona görə də topu vururuq və düzgün gedişi tapırıq. Burada düzgün gediş biraz fikirləşmək lazımdır burada. Deməli, belə bir situasiyanı eləmək olar. Deməli, dostlar, baxırsınız ki, biraz qarışıq vəziyyətdir. Bizim qaralar bizik və burada gördüyünüz kimi at fil tərəfindən təzyiq göstərilir və burada rəqibin şahının bu piyadası müdafiəsizdir. Və biz əgər topla vursaq, həmin topumuzu at müdafiə eləyə biləcək. Və biz əgər topla şah versək, şah nə bu xanaya gələ bilir, çünki buradan at nəzarət eləyir bura, nə bu xanaya gələ biləcək, nə də bu xanalara. Ona görə də əgər bizim düzgün gedişimiz varsa da, o da topla həmin piyadanı vurmaqdır. Burada düzgün vəziyyət nə ola bilər? Deməli, dostlar, yenə bu belə bir tapmacaları biz sizlə çox etmişik. Deməli, birinci şahı uzaqlaşdırmaq lazımdır. Və ona görə də rəqibin vəzirlə rəqibin piyadasını vurmaq lazımdır. Və biz əgər buradan topu götürərək yox, birbaşa F8 xanasından rəqibin şahına şah versək, rəqib məcburdur ki, topla götürsün və biz növbəti gedişdə topu vursaq, rəqib mat olur. Və burada belə bir vəziyyətdə görürsünüz ki, bizim topumuz uşaqlar ikinci zolağı tutubdur.
və biz vəzirimizlə birbaşa rəqibin C2 xanasındakı piyadasına baxırıq və biz həmin yerdən vəzirlə şah versək, piyadanı götürüb şah gələcək A1 xanasına və növbəti gedişdə B2 xanasındakı piyadanı vursaq artıq rəqib mat olur. Burada isə bizim görürsünüz ki, vəzirin arxasında topumuz var və bu xanadan rəqibə şah versək, rəqib mat olur. Və bu epizodda isə görürsünüz ki, vəzirin arxasında fil var və düz şahın önündəki xananı vəzir nəzarət edir. Ancaq şahın yanındakı B1 xanasını heç bir figur müdafiə etmir və biz vəzirlə həmin yerdən şah verməliyik. Və bu da həmin epizodda sadəcə olaraq burada H1 xanasını at nəzarət edir. Ona görə də bizim növbəti şahımız H2 xanasından olmalıdır. Və burada belə bir situasiya var. Görürsünüz ki, ağların artıq piyadası vəzirə çıxır və biz o piyadanın qarşısını almalıyıq və burada düzgün gedişi tapmalıyıq. Belə bir şey var. Deməli dostlar. Deməli birinci vəzirlə buradan şah veririk. Şah ola bilər ki, gəlsin bura. Bura gələ bilmir çünki şahın bəli bir gedişi var, bura gəlir. Və biz növbəti gedişdə vəzirlə Y6 xanasından şah versək, artıq şahın heç bir yerə gedişi olmur və rəqib mat olur. Burada isə uzun qala qurmanın ən çətin, ən zəif yerlərindən biri uzun qala qurma zamanı şah bu xanaya, yəni sonuncu xanalara nəzarət eləyə bilmir. Qısa qala qurmada şah həmin xanaya yaxın olur, ancaq uzun qala qurmada 8-ci və 1-ci xanalara nəzarət eləyə bilmir və bu şahın ən zəif yeri olur və gördüyünüz kimi də bizim də vəzirimiz birbaşa həmin xanaya baxır və həmin xanayanı heç bir figur müdafiə etmir. Ona görə də biz rəqibə A8 xanasından şah veririk və rəqib mat olur artıq. Və burada belə bir çəngəl var. Görürsünüz ki, atla biz şah veririk, həm topa, həm vəzirə hücum edirik və biz də artıq vəzirimizi vermişik və şah verməklə rəqibin vəzirini götürürük və gücləri bərabərləşdiririk. Və həmçinin də topla fili götürərək rəqibə şah veririk və gördüyünüz kimi bir figur qabağa düşdük. Və bu situasiya tez-tez baş verən situasiyadır. Belə ki, vəzir artıq uzaqdadır. Biz rəqibin atını vursaq, şah veririk rəqibə. Şah məcburdur ki, rəqib məcburdur ki, həmin vəziyyətin qarşısını alsın və piyada ilə vuracaqdır. Piyada ilə vursa biz rəqibin piyadasını vuraraq rəqibə şah veririk. Ola bilər ki, rəqib fili qoysun. Bu zamanda biz rəqibin topunu götürürük. Gəlin yoxlayalım. Bu səfər rəqib şahını oynatmağa üstün bildi və burada artıq biz rəqibin topunu götürürük. Topunu götürən ərəfədə isə rəqib əgər bizim piyadamızı vəzirlə vurub bizə şah versə, biz vəzirimizi yenidən şahının önünə qoya bilirik və rəqibin vəzirinə hücum edə bilirik. Burada isə gördüyünüz kimi rəqib filmlə bizim vəzirimizə hücum elədi. Eyni zamanda da çəkərək şah təhdidi yaradıbdı bizə. Biz isə burada nə etməliyik? Rəqibin vəzirini götürsək, rəqib fili çəkərək bizə topla şah verir. Ancaq belə də bir şey eləmək olar. Yox, çəkərək şah veririk və rəqibdə bir fil qalır, bizdə isə 2 top qalır.
toplar, yəni bir top yenə də fildən üstün sayılır. Gəlin yoxlayaq onun vəzirini götürəyim. Bəli, çəkdi, şah verdi. Biz məcburuq ki, şahımızı tərpədək. Ancaq burada bizim ən yaxşı gedişimiz vəzirimizi topun önünə qoymaqdır və burada gördüyünüz kimi artıq rəqibin də vəzirini götürdük, topunu da götürdük. Burada situasiya nədir? Deməli, belə bir vəziyyət var, dostlar. Burada biz piyadanı qabağa gəlməklə rəqibin iki figur biridən rəqibin figurlarına hücum eləyə bilərik. Ona görə də gəlin birinci piyadanı qabağa verəyin və bu epizodda artıq görürsünüz ki, vəzir də bizim vəzirimizə hücum eləyir. Bu zaman biz rəqibin vəzirini götürürük və ardından atını götürürük. Burada isə piyada bizim topumuza hücum elədi və əgər vursaq, vəzirlə vurur, yenidən vəzirlə vururuq, topla vurur və ardından biz topla vururuq, şah həmin topu vurur, 1, 2, 3, 4, 5. 5 piyadaya qalsı 6 piyada. Ancaq bu bizə xeyir eləmir. Düzdürmü? Ona görə də burada biz düzgün gedişi tapmalıyıq, dostlar. Deməli, belə bir şey eləmək olar. Topla topu vurursan, vəzirlə vurur, sonra vəzirlə buradan şah veririk. Rəqib məcburdur ki, vəzirini çəksin. Çünki biz topla rəqibin vəzirinə hücum eləmiş oluruq. Və bu zamanda biz rəqibin A1 topunu vəzirimizdən götürəcəyik. Gəlin yoxlayalım. Deməli, buradan şah veririk və həmçinin də eyni zamanda vəzirə hücum etmiş oluruq. Və artıq gördüyünüz kimi rəqibin vəzirini götürdük. Burada biz nə etməliyik? Deməli, belə bir situasiya var. Görürsünüz ki, rəqibin fili artıq boşdadır, ancaq digər piyadası bizim filimizə hücum eləyir. Ancaq biz həmin fili vurmaqla rəqibə birinci şah verməliyik. Bəli. Və burada yenə görürsünüz ki, ikinci zolağı biz tutmuşuq. Bu ən təhlükəli zolaqdır. Çünki bu zolağı əgər bizim toplarımız və yaxud da bir top, bir vəzirimiz işğal eləyibsə də rəqibə böyük təhlükə yarada bilər və şahın önündəki C7 piyadasında heç bir figur qorumur. Biz rəqibin həmin piyadasını vəzirimizlə vurub şah versək, artıq rəqib mat olur. Və belə bir vəziyyət var, dostlar, burada. Biz həmin rəqibin şahına atla şah vermə imkanımız var. Yəni, atla D5 xanasından. Əgər biz şah versək, şahın heç bir yerə çıxışı yoxdur. Çünki bu xanaya artıq at nəzarət eləyəcək. Bu iki xanaya fil nəzarət eləyir, həmçinin də qara xanalara vəzir nəzarət eləyir. Ona görə də bizim düzgün gedişimiz atla D5 xanasından şah verməkdir. Və burada gördüyünüz kimi rəqibin vəziri və atı var. Və biz burada rəqibi məcbur edici gedişlə elə bir yerdən şah verməliyik ki, rəqib məcbur olsun bizim həmin figurumuzu götürsün və biz atla çəngəl eləyib rəqibin güclü figurunu götürək. Və burada bizim yeganə yolumuz topla H1-dən rəqibə şah verməkdir. Rəqib mat olmamaq üçün məcburdur ki, bizim topumuzu götürsün və burada atla biz rəqibə şah verərək rəqibin vəzirini götürürük
və görürsünüz ki, bir topla oyunu qazanmış sayılırıq. Və belə bir situasiya var yenə. Görürsünüz ki, iki top arasında at var. Və bu at bizim rəqibi mat etmək üçün maneə yaradır. Həmçinin də biz əgər topla F1 xanasından şah versək, rəqib topu ilə götürəcək. Biz topu topla vursaq, yenə rəqib şahla bizim topumuzu götürür. Axırda biz burada artıq fiqur itirmiş oluruq. Ancaq bizi lazımdır ki, rəqibin şahını uzaqlaşdırmaq. Və bunun üçün həm topla topun arasını açmaq üçün, həm də şahı uzaqlaşdırmaq üçün birinci atla şah verməliyik. Və şahın bir gedişi var. Bundan sonra biz topla şah veririk, məcburi topla vurur və biz növbəti gedişimizdə artıq rəqibi yenə mat eləyirik. Bəli, belə bir situasiya var. Görürsünüz ki, biz topla əgər C2 xanasından şah versək, şah qaçır, sonra təzədən növbəti gedişdə yenə topla şah verir. Yəni, rəqib şahını qaçırda bilir. Ancaq bizim burada yeganə bir düz gedişimiz var. Rəqibin şahına şah verməyimizdir. Ya rəqibin şahı B1 xanasına, ya da ki, A1 xanasına gəlir. Ancaq gəlin bunu düzgün hesablayaq. Bəli, düzgün gedişdir o. Şah veririk, bəli, gəldi bura artıq və rəqibin şahı artıq A1 xanasına keçəndə rəqibin biz topla şah versək, rəqibin yeganə çıxış yolu olan B2 xanasına artıq bizim atımız müdafiə edir. Yəni, ora qoymur gəlməyə. Ona görə də bizim növbəti gedişimiz topla C1-dən şah verməkdir və topla götürsək yenə şah verib mat eləməkdir rəqibi. Burada rəqib gördüyünüz kimi bizim topumuza hücum eləyir, vəzirini qoyub mərkəzə. Və biz əgər rəqibin vəzirinə fillə hücum etsək, rəqibin artıq qara fili yoxdur, yəqin ki, atla dəyişib. Vəzir məcburdur ki, təhlükəsiz yerə çıxsın və ondan sonra biz rəqibin G7 piyadasını vuraraq topunu fillə götürə bilərik. Gəlin yoxlayağın. Əgər biz bunu vursaq, rəqib vəziri vurur. Biz isə vəziri vursaq belə yenə də rəqib həmin topu vəziyyətdən çıxarda bilmir. Artıq burada rəqibin topu boşdadır. Ancaq biz yenə də düzgün gedişi tapmalıyıq. Bəli, topunu götürürük. O, səhv gedişiymiş. Bəlkə də şah verməliydik. Tələsdik dostlar. Yenə tələsdik. Yenə gözümüzdən nəsə yayındı. Yenə gözümüzdən dostlar, yenə yayıldı nəsə. Burada isə vəziyyət belə bir situasiya var, bax dostlar. Biz əgər bu piyadanı vursaq, düzdür, rəqib topla bizim vəzirimizə hücum eləyə biləcəkdir. Və bunun ardından biz rəqibin atını götürərək yenə vəzirləri dəyişmək təklif eləyəcək. Bu, yəni elə bir təhlükəli deyil, çünki həmin vəziyyətdə bizim vəzirimizi fillə müdafiə eləyəcək. Gəlin götürəyin və həmçinin artıq biz bir piyada və bir fiqur qabağa düşdük. Burada bizim yeganə çıxış yolumuz piyadanı qabağa eləyərək açıq şah verməkdir vəzirlə. Və bu zaman rəqib topunu qoya bilər qarşısına. Çünki şahı geri oynaya bilmir. Top burada nəzarət eləyir. Və piyada ilə vursaq, rəqib vəziri məcburdur qoysun qabağına. Və bu zaman artıq biz rəqibin vəzirini vururuq və gördüyünüz kimi bir vəzir qabağa düşürük. Burada belə bir vəziyyət var. Görürsünüz ki, bu diaqonala vəzir nəzarət eləyir. Həmçinin də şahın çıxacaq yerlərinə vəzirimiz nəzarət eləyir. Ona görə də bizim burada düzgün gedişimiz vəzirinlə şah vermək yox. Birbaşa topla şah verməkdir
və artıq rəqibin şahı bu xanalara gələ bilmir, çünki vəzir nəzarət eləyir və rəqib artıq mat olur. Və belə bir vəziyyətdə biz əgər rəqibin topunu vursaq, şah versək, rəqib bizim topumuzu vurur. Bunun ardından biz piyadamızı yenə vəzirə çıxardaraq, yenə templə rəqibin şahına şah vermiş oluruq və həmçinin vəzirə hücum etmiş oluruq. Bu zaman rəqib məcburdur ki, vəzirlər dəyişsin və ardından bu piyadanı biz rəqibin vəzirinə götürürük. Bəli. Belə bir situasiya var. Biz rəqibin qala qurmasının qarşısını almalıyıq və belə bir şans yaranıbdır. Biz fillə F2 xanasındakı vurmalıydıq, səhv vurduq. Bəli. Səhv elədik burada. Bəli. Burada səhv elədik. Hə. Belə bir situasiya da var yenə. Deməli, gəlin birinci buna topla şah verək. Şah gəlsin Y7 xanasına və görürsünüz ki, rəqibimiz də artıq bizim vəzirimiz də artıq buradadır və vəzirlə hal-hazırda buradan şahı versək, deməli, nə edir? Piyadanı qabağa çəkir, sonra vəzirlə G7 xanasından şah versək, şah artıq bu xanalara gələ bilmir, çünki piyada ora nəzarət eləyir. Gəlin, yoxlayalım bu gedişi. Məncə düz olmalıdır. Mənə elə gəlir ki, düz olmalıdır. Deməli, buradan şah versək, buradan şah verə bilmirik, at qoruyur. Buradan şah verə bilmirik, yenə at qoruyur. Ona görə də bizim bir gedişimiz var, o da buradan şah verməkdir. Aha. Mən dedim, yəqin piyadanı qoyar qabağına, ancaq atı qoydu, ancaq artıq rəqibin çıxış yolu yoxdur. Bəli. Burada isə biz həm topumuzu, həm rəqibin təhlükəsini yenə davam elətdirməkdən ötürü D8 xanasından rəqibə şah veririk. Və belə bir situasiya var. Bu da biraz çətin görülən situasiyadır. Görürsünüz ki, fil bu diaqonala nəzarət edir. Yəni, bu xanalara nəzarət edir. Şahın gedəcək yeri bir dənə F8 xanasındadır. Və biz rəqibin şahına D6 xanasından vəzirlə şah versək, artıq şahın getməyə yeri olmur. Deməli, buradan şah versək, rəqib topla vurur. Bu da biraz qəliz situasiyadır. Deməli, şah versək, rəqib topla vurur, biz fillə vururuq və eyni zamanda fillə vuran anda biz rəqibin atını fillə vururuq. Rəqib məcburdur ki, atına vursun, yenidən vəzirlə vurub şah veririk. Rəqib mat ola bilər. Gəlin, biraz qarışıq sistemdir. Gəlin, bu sistemi yoxlayalım. Ayda, yoxlayanmadıq, bəli dostlar. Yenə də səhv elədik. Burada düzgün gedişimiz hansıydı? Bir yenidən bu gedişə baxaq. Bəlkə də bu gediş idi. Bu gediş idi. Buradan şah vermək. Rəqib atı atından götürsün və bəlkə buradan da mat idi. Ancaq bunu atla götürə bilərdi də. Rəqib. Nəysə. Düzgün cavabı gördünüzsə də rəy bölməsində yazarsınız dostlar. İzlədiyiniz üçün sağ olun, minnətdaram. Tez-tez sizə də məsləhət görürəm ki, belə bir tapmacaları eləyəsiniz. Həm diqqətiniz artır, həm şahmat vəziyyətlərini tez görə bilərsiniz. Təşəkkür edirəm. Sağ olun.